Ve deməli sonra ne baş verir? Təkcə bu değil. Bu adamın aldatdığı kadınlar var. Evlendiği. Ha, evlendiği. Alain Delon. Geçsin özün gülləliyərək. Alain Delon'a bak yine. Alain Delon. Ağzını arımadı Alain Delon deyəndə. Yani ki Alain Delon hara? Alain Delon. Neyse. Deməli Züleyha adında bir kadını məhz lirikdə aldadır. Evlənir. Özdeki ilk Züleyha'nın ilk evliliği. Anladınız ki, nə demək istəyirəm? Yəni ki, bu adam Bakira kız uşağı ərə gedir bu kişiyə. 40 neçə yaşına qədər oturur və axırda 42 yaşında bu kişiyə ərə gedir. Hə, yəni evlənib boşanmış deyil, yəni o olmasın, yəni aldadılan insan fərqi yoxdur, evlənib boşalmış ya Bakira kız uşağıdır ya deyil, fərqi yoxdur, aldadılan aldadılır onsuz da. Yalnız abi, ən çox o kənd camiyyatı daha çox əsəb gətirir ki, bu kız oturmuşdu bu evdə. Bəli, evində təmiz adı ilə oturmuşdu da, sən özünü gəlib necə sırdın bu zamanda? Gedərdi, ölərdi, amma bu dələduza getməyərdi. Yəni, və indi həmin Züleyha danışacaq. Gəlin Züleyhanı eşidək. Və birazdan sizə elə bir şey söyləyəcəm və göstərəcəm ki, biz bunu bəzilərimiz bilirik burada, amma biz bunu zamanında göstərəcəyik, təqdim eləyəcəyik sizə. Çünki material hazırlanır və adamın nə vəziyyətdə olduğunu görəcəksiniz. Bax, həmən bu Nazimin. Hakim təqdim edən şəxs indi gör hansı vəziyyətdədir. Bəli, üzü bağlı, üzü bağlı göstərin Züleyhanı lazım. Orada bir kənd camaatı mənə dedi ki, mənlə iki dəfə nəl görüşdü, özü təqdim edir, iki dəfə Azərbaycan milli qəhrəman. Mən deyim, zaten Azərbaycan iki dəfə milli qəhrəman yoxdur. Əkşi, heç gedib qəhrəmanlıq eləyən, torpaq uğrunda döyüşən, həqiqətən canını o sərhəddə, o səngərdə, o torpaqda verən, bir parasını itirən, əyağını, qolunu, başını, bilmirəm, yaralanan oğullarımız var ki, bir dəfə dilinə gətirib demir. Bir dəfə dilinə gətirib demir ki, mən bunu istəyirəm, dövlətdən mən bunu istəyirəm və yaxud da kimdənsə bunu istəyirəm. Əsil o döyüşənlər heç vaxt eləmirlər. Çünki biz hələ müharibəni qazanmamışıq. Başa düşürsünüz mü? Biz döyüşü qazanmamışıq. Başa düşürsünüz mü? Söhbət bundan gedir. Yəni söhbət bundan gedir ki, o insanlar dillərinə belə gətirmirlər bunu. Çünki içində başqa bir qürur hissi var o adamların. Və indi həmin o Züleyxanı dinləyək. Daha sonra isə adamın, bilirsiniz o... Bəzi iç üzü demeyeyim de. Mənim bir incimeyin sözümdən, düşünmüyün ki bir insanı bu kadar aşağılamaq kimi kabul eləməyin bu sözümü. Mən bunu bu düşüncəyle söyləmirəm, qəti şəkildə. Sadəcə olaraq mən bənzətməni təqdim eləmək istəyirəm. İraq böyüklərindən, İraq o kişinin yaxınlarından da böyüklərindən. Çünki heç kim günahkar deyil bir insanın bu formada yetişməsində. Bəlkə də günahkardır, bilmirəm. Onsuz da Ramiz-i Ruşən sözü olmasın, deyir, hamı günahkardır. Dünyada bəlkə də heç kimin günahı yoxdur. Amma hər halda bir günahı var. Deməli, o tülkünü ki belə qovub-qovub küncə sıxarsan ki, belə qəribə bir abu havalar. Ha, qaloş gün olsun, qaloşun dursun. Ha, ha, bax, inanın ki elə bir görüntü görəcəksiniz, nə baş verib. Allah böyüktür, Allah böyüktür. Allah yetimin, fəqirin, kasıbın, imkansızın haqqını kiminsə boğazında saxlamaz. Saxlamaz. Və indi buna baxacaq biz. Reklamlara mı bağlanırıq? Züleyxanı işidək daha sonra. Gəl Züleyxanı işidək. Hazırda Lerik rayonunun Bürsülüm kəndindəyik və çəkilişimizi ilk olaraq bu evdən başladıq. Niyə səbəbini biləcəksiniz? Nazim Quliyevin dələduzluğundan, fırıldağından ən çox əziyyət çəkən Züleyha xanım olub. Necə oldu ki, bu bəy sizin qəlbinizə girə bildi? Oradan gəliblər Biləsaya, Malik Sevdagilə qalıb Kirələ. Sonra onun qardaşı var, Səxavət. O zəngili bizim qonumuza deyibdi, hə. Söhbəti şölə gəliblər. Gəldilər, elçilik elədilər, məni aldılar, apardılar.
Fevral. Üzr istəyirəm, toyunuz oldu mu? Rəsmi nikahınız oldu? Bəli, qonaqlıq elədilər mənim üçün. Rəsmi nikah oldu? Yox, kəbin kəsdi. Amma nə apardılar? 9 ay yaxın, 10 ay önce yaxın idi, biz bir yerdə idi. Mənə də yaxşı baxırdı, sözün doğrusu. Bir dənə pis hərəkət görsəydim onda, deyərdim, şübhələnərdim də. Mənim qohumlarıma da yaxşı hörmət edirdi, ne zaman onların qabağına çıxırdı, mənə bilim, sonra belə çıxacaq. Bu müddət ərzində siz onun şəxsiyyət vəsiqəsinə baxdınız? Birinci mən getdim, təzə getmişdim, onda kağız var idi, iki dənə. Soruşdum ki, onda kağız nə idi? Dedi, mənim şeymdir, mən generalam, mən məxfi işçiyəm mən. Mən böyük adamlarla otururam, dururam. Mən şeydəyəm, gizirəm, nə bilim, kəşfiyyatçıyam. Mən opera döyüşlərdə iştirak eləmişəm, mənim ordunum var. Gətiribsən, görəcəksən. Sonra baxdım, gördüm, bu kağız yoxdur da onda. Sizə özünü hansı adla tanıtmışdı? Qulyev Bəhram Mehdi oğlu. Siz hörmət qatını ona komandir deyirdiniz, amma adını heç vaxt demirdiniz. Məsələn, tutaq ki, belə bir şey var da, insan həmişə öz adına reaksiya verir. Məsələn, siz onu... Ona dedim ki, beləmsinə, axır-axırda da. İki dəfə ona belə dedim ki, Bəhram adını xoş gəlmədi. Dedisən, mənim adımı niyə elə, birinci necə çəkirdə, elə çəkirdə. Züleyxə xanım, siz üzr istəyirəm, siz neçə yaşınız var? Mənim indi 42 tamam olub. Bu sizin ilk evliyiniz idi? Bəli. Səmimi deyindi, istəmişdiniz onu? Yox, indi tanışlıq oldu, yetdim da. Bax, bu 9 ayda bağlandınız ona? Sonra bağlandım da. Beləncində də yaxşı adam idi, dedim, bir pis hərəkət eləsəydi. Mən də şübhələnərdim, dedə deyirdim. Yeməyiniz, içməyiniz, qeyiminiz alırdı mı? Hə, yaxşı idi belə. Nə qədər saf bir qadın. Bilirsiniz, biz acığımızdan gülürük ya burada. Allah'ın qızı. Adam hirsindən gülür. Sən bir qadının, gələsən, kişi, get kişi sən, get bir kişi işinə məşğul ol, get bir başqa bir işlə məşğul ol, bunun pulunu al ona ver, onun pulunu al buna ver, mənə komandir deyə çağır evdə. Bax. Eyni zamanda Zahar bəy, mərhum atasının adını bir kəbir kəstirib. Qarşıda da eləməzdim anına. Dekabrın 16-sı gəlmişdi evə. Dekabrın 18-dən o da zəng elədi mənə, dedi, veşləri yox ki nə. Mən gəlib öz dostlarımla şeyləri yığacaq gedərik. Mən də sözün doğrusu yığmadım. Dedim, qoy zəng eləsin, dayı desin, mən gəlirəm bugün. Mən də durub hazırlaşaram da veşləri yığacaq. Hədə odur, budur, zəng çatmadı ona. Zəng çatmadı, zəng çatmadı, o zəng çatmadı. Bu çöndə kişi yoxdur. Nəyə peşmansız? Peşmən bunun hərəkətində. Məni xəcalat elədi, başımı yerə sıxdı. Necə olacaq ya? Orada mən qalmışam da. Sən məni nə yerə qoydun ki, mən sən üçün nə edim ki? Sən mənim başıma and içirdin. Deyirdin, səndən adam yoxdur, sən başın başqa cürəsən. And içirdin mənim başıma. Dedin, nə edirdin, sənin başın üzrə olacaq. Anam, sənin kimi 8 qadınla ailə qrubu. Və çox maraqlıdır ki, o kənddə molla kəbin kəsəndə, bunun şəxsiyyət vəsiqəsinə baxmayıb mı? Bəhram adı ilə, atasının adı ilə cəmatın qızlarına kəbin kəsib. Şəxsiyyət vəsiqəm Almaniyadadır. Oğlu Qurbanda. Oğlu Qurban Almaniyadadır. Oğlu Qurban da culfada qoyun otarır. Çobanlıq eləyir. Əlinin zəhməti ilə, qabarı ilə çörək qazanır. Atıb gəldiyi aləti saxlayır ən azından. Yəni. Gör. Bəs yaxşı, bunu elədiyiniz zaman o kənddə bir molla oturanda bu kəbini kəsəndə baxmır bunun şəxsiyyət vəsiqəsinə. Nə ilə kəsilir? Nə ilə kəsilir? Mən deyəndə ki, mənim adım filan kəsilir. Mən çox maraq, bu qadınların biri təkcə niyə kəbinlə razılaşıblar, niyə qanunu yoldan... Qanunu yoldan, hə də, razılaşmayıblar. Bu, 8 qadından biri bunu sual vermədi. Bax, burdan nələr çıxır? Kəndlərdə, bölgələrimizdə, elə paytaxtımızda da, hər yerdə də insanlar rəsmi nikahdan bu formada yayınırlar. Rəsmi nikahdan yayınmalardır, bunların hamısı. Bu da nəticəsidir. Rəsmi nikah tələb etmək lazımdır. Biz hüquqi bir dövlətdə yaşayırıq. Rəsmi nikahınız kəsilməlidir. Tələb eləməlisiniz. Kəsməyincə, baxın, burada normalda evliliyə... Qanunlarımızda da belədir ki, rəsmi nikah kəsilməlidir, daha sonra dini kəbin kəsilməlidir. Zahar bəy, o dini kəbin kəsən insanın pək səlahiyyəti yox olmuş, amma bunu rəvanç verir. Ona görə dini qurumlar bu işlə məşğul olmalıdır. O kəndin mollası kimdir? Qanuna qədər cavab verməlidir. Axı, onun səlahiyyəti olmuyor ki? Sənəti olmaya, niyə nikah kəsirsən? Özün atasının adından. Bəli.
Ya indi burada hani... Yok, lap kəbindir, kəbindir. Adını mən deyirəm ki, mənim adım filankəs, o filankəs. Bunun nəyə halallıq oldu? Yani mən əgər, yox, əgər burada halallıqdan söhbət gedirsə, molla əgər halallıq istəyirsə, bu adamın şəxsiyyət vəsqəsi olmalıdır ki, məs Əkbər adına yox, Zaur adına kəsməsin. Mənim atamın adına kəsir. Zaur adına kəsəndə mənim halalım olmur o. Əkbər adına kəsəndə mənim halalım olmur o adam. Elə deyil. Mikrofonu. Ümumiyyətlə halal kəbini sayılır. Yox, yəni halal kəbini ona görə sayılmır ki, o onun atasının halalı olubdur. Çünki atasının adına kəsdirib kəbini. Ölmüş adamın adına. Hə, rəhmətliyin adına halal olublar. Mən bildiyim o kəbin kəsənlərin də səlahiyyəti olmalıdır o kəbin kəsmə. Hər adam kəbin kəsə bilməz. Allah Bəhrəm kişinin Nazimin dədəsidir. Əgər dini baxımdan yanaşsa onda bu... Zahir bəy, dini baxımdan yanaşsa onda bu öz anası ilə münasibətə qurdu. Yəni? Bəhrəmin adına kəsdirib, o Azərbaycan bir tamaşaçı, sənin adın mənim. Yəni söhbət burada, bilirsiniz nədən gedir, o halallıqdan. Yaxşı, rəsmi nigaha girmədilər, amma dini nigahda da bir halallıq olmalıdır axı. Ondan o halallıq da əgər mənim adım doğru deyilsə, o halal deyil axı. Dini nigaha kəsənlərin də səlahiyyəti olmalıdır, hər idi, adamın da ixtiyarı yoxdur dini nigah kəsməyə. Sərdən arsızlığımdan görə, yəni şeyin yolu var. Bizdə dini nigah o zaman kəsilir ki, yəni həqiqətdə Əkbər mənim düzə, dövlət nigahın əlində olandan sonra rəsmi nigahın gedirsin dini nigah. Vallahi mən başa düşürməyim, yəni ola bilər savadsızlığı falan fəsmə, amma nə oldu bu 8 qadının bir dənəsi demədi ki, qardaş, mən təkcə kəbinlə qanı olmuram da, mən istəyirəm dövlət qanunu ilə də bizim evliliyimiz olsun. O da elə qadınları seçir ki, Roza xanım ki, Allah da bilsin, yox, o qadınlar ona geçsinlər. Bunlar hamısı yaşlı adamlardır, belə hadisələr cavan adamlarla da... Qızın 40 yaşı var, mən də yaşlıdır. Yox, cavan adamlarla olur, yəni uşaq dünyaya gəlir belə nikahlardan, onda uşaq da qalasıdır belə. Yəni bu, hər bir insanın haqqıdır ki, onun şəxsiyyət vəsiqəsini bəli, oxusun. Bəli, bəli, tamamilə razıyam. İndi bir körpəmizi dəvət eləyəcəm, amma birazdan biz elə bir görüntüləri görəcəyik ki, hələ müsahibələr var, mən hələ bu qızın qardaşını... Bacısı ilə evlənib, üstə gəl qardaşından da 10 mindən çox pula, 9800 manat, özü kəsirlərə bax. 9800, 7450, 8350. Son qəpiyini də alıb həmin adamın. Bəli,